Vaxtda yeni fürsətçilər peyda olub. Bir şəxsin adından onun tanışlarına yazıb pul isteyirlər. Üstəlik, adından istifadə etdikləri şəxsin şəkillərini də profil şəklə edirlər. Bu dəfə fırıldaqçıların qurbanı həkimlər olub. İzləyək. İki gün önce telefonuma açık bir nömrədən mesaj geldi. Çok yakın bir hemkarımın adından ve profilde onun öz ıı, şahsi şeklinden ıı, ki yeni nömremdi. Hal hazırda çok çetin bir vaziyetteyim. Ele bir duygusal şekilde çetin vaziyette olduğunu ifade ki yani ıı, Və kömək eləməməyim mümkün belə deyildi və maliyyə yardımı istədi məndən. Heç bir şey düşünmədən təcili şəkildə həmin hesaba, istədiyi hesaba pul göndərdim. Həkim Samirə Nəsibova öz həmkarından gələn mesaja cavab verib, üstəlik qarısındakı şəxsin istəklərinin də reallaşdırıb. Yəni yaxının ondan istədiyi pulu gözlərini qırpmadan deyilən hesab kartına göndərib. Bir müddət sonra isə aldadıldığından şahid olub. Onların bu metodu işə yarayıb və dələduzluq yolu ilə pulu mənimsəməyi bacarıblar. Və bir neçə dəqiqə sonra məlum oldu ki, yəni bu adam ə, sadəcə dolandırıcıdır və ə, dolandırıcılıqla tək məni yox, bir neçə həkimlə eyni anda bu şəkildə istifadə edib. Son aylarda kütləvi hal alan kiber cinayətçilər bu dəfə WhatsApp üzərindən fırıldaqçılığa başlayıblar. Müəyyən etdikləri şəxsin şəkillərini əldə edir, WhatsApp profilinə yerləşdirir, daha sonra həmin şəxsin adından yaxınlarına mesaj göndərərək pul isteyirlər. Mənim şəklimi WhatsApp profil şəkli edərək ən yaxın dostlarıma və rəfiqələrimə yazıb İnsanların duyğularına təsir edəcək ssenarilərlə ki, xəlab rəhmətə gedib, balaca uşaqları qalıb, burada ağlaşdı, qiyamətdir, mən çıxa bilmirəm. Bu kart nömrəsinə ödəməm var, onu göndər, Bakı gəldimdə sənə verəcəm. Bu və bu kimi digər fırıldaqçılıq halları digər vətəndaşların da başına gəlib. Məndən 50 manat istəmişdilər və 50 manatın üstünə də güya ki, faiz gələcəkmiş kimi. Həmin 50 manatdan e, mən atdım. İki dəfəm olduğu üçün atdım. Və bir həftə keçdi, 10 gün keçdi. Qaytarmadlar. Məni bloqatdılar. Dostumun adından mənə Telegramdan yazıblar ki, "Bəs mənə filan qədər pul lazımdır." Məndə başlamışam müəllizə vurmaq aydı kontur zəngi ilə ki, "Bəs belə bir pulu nəyə yaxşı istəyirsən?" Bəs hüquq mühafizə orqanları bu kimi halların qarşısının alınması üçün nə tövsiyə edir? Daxili İşlər Nazirliyi dəfələrlə onlayn platformalarda istifadə olunan kibertəhdidüzlük metodları barədə sosial şəbəkə istifadəçilərini xəbərdar edərək vətəndaşları maksimum diqqətli olmağa çağırır. Qaranmış fürsətdən istifadə etərək Vətəndaşları internet üzərindən edirən təkliflər ilə bağlı diqqətli olmağa çağırır. Anarqafarov deyir ki, kibercinayətkarlığı halları baş verərsə, Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzinə və ya nazirliyin rəsmi sosial şəbəkə hesablarına məlumat verə bilər. Günəş Rızayeva, İlqanə Vaqifqızı, Nadir Ceylov, Space xəbər.